Salam hörmətli izləyicilərimiz. Bu gün sizə iki otağın üçə düzəlmə bir mənzil çəkib təqdim edirəm. Çəkişə başladıq dəhlizdən. Evimizin giriş qapısıdır. Başlayaq sağdan. Burada bir otaqdır, yataq otağı. 11 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Xırdalan şəhərində düz Dost mərkəzinin arxasında. Burada hamamla ayaq yolsu, qaz, su, işıq daimidir. Evimizin qonaq otağı. Burada da ki mətbəx. 2-nin 3-ə düzəlmədir. Yəni bura əvvəl mətbəx olub, mətbəxi keçidiblər eyvana və bu mətbəxin yerində qonaq otağı kimi istifadə edilir. Mən də sizə əsas qonaq otağını göstərirəm. Və bu da ki qonaq otağıdır. Bu otaq iridir. Yəni buranı gördüyünüz kimi yataq otağı kimi istifadə edirlər. Yəni, əslində bura qonaq otağıdır, iridir. Qaz, su, işıq daimi, sənəd kupça, qiymət 85 min manat. Kim alsa Allah xeyir versin.